tane bastım. Kickboxing üzere Atıf Müntesevir birinciliğini açık ilan edirik. Bugün şehit Fuat Xankişevin hatırasına əks olmuş turnirlə hər birinizi bir daha deyirəm, xoş gördük. Mən sizləri şəhər icra etmətin başçısı Sultan İsmail Ömrəndən salamlayıram. Sizin hər birinizə uğurlar arzulayıram. İlk öncə yarışı təşkil etdiyiniz üçün sizə təşəkkür edirəm. Sizə təşəkkür edirəm. Mənim üçün böyük şərəfdir ki, oğlumun adına belə bir yarış turniri təşkil olunmaqdır. Burada iştirak edilen bütün yarışçılara hamınıza uğurlar arzu edirəm. Gələcəkdə sizin uğurlarınız bol olsun. Şimal İrman Türk. Bütün dəvət edirik Neçəyir Şəhər Gənclər və İdman İdarəsinin rəisi Kamal Əlini.